Ağıl gələr başa, dəyəndə başdaşa. Nə tökər bəndə aşa, onla da qarşılaşar. Nəfs aşar, daşar, aldanma qarşdaşa. Ömrünü 40 ya da 100 yaşa, düz yaşa. Yaxın uşaqlar, Tibur hər battle-da Siz bugün hep birisi ne için? Neyin elde? Siz dili yaşattınız. Bu bizim dilimizin bir formasını siz yaşattınız. Sağ olun.